film hələ də arxivlərdə var. Nadir halda göstərilsə də bu filmin xeyli şirin məqamları var. Nömrəli poliklinikanın həyəti. Bu həyətlə məni ümumiyyətlə çox xatirələr bağlayır. 132 nömrəli məktəbdə oxuyarkən müəyyən prosedurları keçmək üçün biz bu poliklinikaya gələrdik. Evimiz də bu poliklinikanın ərazisində idi. Çox kolorifli bir həyətdi. Diqqət yetirin, yuxarı mərtəbələrə qalxmaq üçün həm blokdan, həm də həyət tərəfdən xeyli sayda pilləkanlar var. Qarşıdakı pilləkanların ümumiyyətlə quruluşu çox qeyri-adidir. Tən ortadan ilk hissə, sonradan ətrafa haçalanan hissələr. İkinci mərtəbədə sinif yoldaşım Yusif yaşayardı. Onların evinə biz dəfələrlə gəlmişdik. Amma mənim ən çox gəldiyim mənzil üçüncü, sonuncu mərtəbədəki mənzildir. İstintaq filmi haqqında buraxılış yəqin ki, yadınıza gəlir. Həmin o filmdə bəy rolunda çıxış etmiş Oqtay Seyid bəyli. Mən onun haqqında sizə qısa məlumat vermişdim. Bax, bu mənzildə yaşayardı və biz bəzən saatlarla musiqiyə qulaq asar və həmin mövzu ətrafında söhbətlər edərdik. Bu pilləkanlarla qalxdığım sayları unutmuşam. Doğma bir yerdir. Ümumiyyətlə, bu həyat mənə hədsiz dərəcədə doğmadır. Mən də heç nə yeməmişəm, səni gözləyirdim. Məni niyə gözləyirdin, ayana? Bəlkə olaq, geyiş eləydim. Axşamı sırda, axşamı sırda. Hər vaxtınız xeyir olsun. Özü necə hissedirsin? Sağ ol, babadım. Gecələr çox pis yatır, doktor. Nəsə qatma qarışıq yuxular görür həmişə. Hamısı kontuziyadandır. Ürəyi və sıxma, keçib gedər. Allah eləsin. Keçir. Yaman ilişmisən, dostum. Yaxşı ki, eləsin, sağ qalmışam. Elədir, bala. Ağır müharibə oldu. Nə qədər adam qırıldı. Özdə lap əvvəllərində. Hazır deyildik müharibəyə. Hazır deyildik. Necə yəni? Hazır deyildik. Qalib gəldik ki. Əlbəttə, qalib gəldik. Baxın, nə gözəl həyətdir, necə abad həyətdir. Sözün açığı, son illərdə Bakı həyətlərində müəyyən işlər aparılıb və bunun nəticəsində həyət öz ilkin görkəmini dəyişib. Amma Mitrofanovun mülkündə bu dəyişikliklər cüz idi. Diqqət yetirin, necə rahatlıq, necə səliqə səhman var. Təbii ki, yay ayları üçün burada da müəyyən ayinləri həyata keçirmək üçün, axşamlar toplanmaq üçün hər bir şərait var. Qonşular rahat əyləşib burada həm nərd oynaya bilərlər, həm domino oynaya bilərlər. Təbii ki, söhbətlər edə bilərlər, hətta mübahisə də etmək olar, sağlam mübahisədən heç kəs qaçmamalıdır. Amma həyət doğrudan çox gözəldir. Diqqət yetirin yuxarı mərtəbələrə, onların pəncərələrinə, məhəccərlərə, hər bir şey düşünülmüş bir layihədən gedə bilər. Memar Edel'in işləri Bakıda çoxdur və biz təbii ki, bu istedadlı memar haqqında ayrıca bir buraxılış hökmən hazırlayacaq. Bizim bu mövzuya müraciət etməyimizdə ən əsas bir səbəb var. Nədir bu səbəb? Bu, həyətləri birləşdirən bir tək amil olub insanlar. İnsanlar bir-birləri ilə ünsiyyətdən zövq alıblar. Və həyəti formalaşdıran amil də budur. Çox istərdik ki, bu verilişləri tərtib etməklə, bu verilişlərə münasibət bəsləməklə həmin o dövrün abu havasını yaşadaq. İnsanların bir-biri ilə daha çox mübahisə deyil, insani münasibət, söhbət etmələrini bərpa etmək, bərpa olunmasını arzu etmək istərdik.
O insanları birləşdirən amillər daha çox gözə çarpsın, onları bir-birindən ayıran deyil. Allah Taala insanı əqlli bir, şuurlu bir insan kimi, bir varlıq kimi yaradıb və məhz insanı da başqa canlılardan fərqləndirən amil həmin o ünsiyyətdir, dildir, xoş sözlərdir, bir-birinə olan xoş münasibətlərdir. Bax, Bakı həyətlərini səciyyələndirən əsas cəhət budur və biz də bugün Bakı həyətləri haqqında danışarkən əsas olaraq bax, bu amilə diqqət yetirməmizi istərdik. Özəm, sabahın xeyir. Sabahınız xeyir, sabahınız xeyir. Qələbə bayramınız mübarək olsun. Çox sağ ol, gülüm. Çox sağ ol. Gələk. Ramin! Telefon! Bayramınız mübarək. Çox sağ ol. Mənim adımdan evdəkiləri təbrik eləyəsən. Ən böyük halda mülklər ayrı-ayrı şəxslərə aid olub. Amma bu mülklərin arasında bir ümumi yer var ki, bu hamıya aiddir. Həmin o yerin adı həyətdir. İnsanlar hər zaman yeni mənzillərə, yeni binalara köçərkən, əgər həyət varsa, bu çox gözəl bir amildir. Çünki onları bu həyətdə yeni tanışlıqlar, yeni münasibətlər gözləyir. Salam. Aleyküm salam. Qurban kişinin evi hansıdır? Qurban kişinin evi? Neynirsən? Heç. Gərək ki, o aşıq qarib dastanında da oğlan yatır yuxuda qızı görür, aşıq olur qız da oğlanı. Gərək ki, belə olur orada. İndi sən yatıb yuxuda kimə aşıq olmuşsan, hə? Elə mən də gəlmişəm ona ayırt eləməyə də. Qurban kişi ilə? Hə. Hə, neynək? Elə mən özüm də bəzi məsələləri ayırt eləməliyəm. Ancaq, indi evdə yoxdur. Gedək bir yerdə. İstəyirsən gedək bir yerdə ayırt eləyək. Hə? Nə deyirəm ki? Onda bir fırlat görün. Başlayaq? Hə, bir də. Əla maşındır. Buyurun. Çox sağ ol. Bura bax, sən yaxşı olan oxşuyursan, ha? Haradan mı? Mən adam sərrafıyam. Baxan kimi bildim. Əyləş gedək. Tez, tez. Tez ol görür. Mövzumuzu yekunlaşdırarkən, hər birimizə arzu və istəyinə, niyyətinə aid olaraq yeni, daha rahat mənzillərə köçməyi arzu edirik. Allah Taala hamımıza bu rahatlığı qismət eləsin və əgər həmin o mənzillərdə, bax, belə gözəl, geniş və rahat həyətlər də olacaqsa, xoş o adamın halına. Biz də sizə bu həyətlər, Bakıda saysız-hesabsız həyətlərdən yalnız bir neçəsini göstərdik. Sirdaş olaraq. Yenidən görüşmə ümidi ilə. Hələlik. Bu da mənim 45-ci ildə, 10 yaşım olanda yaşadığım Bakıdakı ən sakit həyət. Bu həyətdə mən öz çörək payımı itirdim də, tapdım da. Orasını da deyim ki, bu şəhərdə belə həyətlər minlərlədir.